Temmuz Son Haber TV abunəçiləri, tamaşaçıları, oxucuları, dəyərli bizi uzaqdan, yaxından izləyənlər, baxanlar. Bizim artıq verişlərimizin səsi, sorağı gəlir dünyanın hər yerindən, Azərbaycanımızdan, bizim şəhid və qadir ailələrlə bağlı olan projelərimiz, layihələrimiz, tanımış iş adamı, iqtisadçı, tanımış iş adamı, iqtisadçı, Azərbaycanın tanımış iqtisadçısı, iş adamı, Azərbaycanın Qadın Sahibkarı İnkişafatı Asosiasiyasının üzvü Aynur xanım Musayevanın maddi və mənəvi dəstəyi ilə ortaya gətirdiyimiz layihələr bizim xalqımızın tərəfindən çox hörmətlə, sevinclə qarşılanır və dəstəklənir. Və biz bugün yenidən Aynur xanım Musayeva ilə bir yerdəyik və o yenidən Aynur xanımın son hadisələrlə bağlı, ölkəmizdə baş verən hadisələrlə bağlı və bu tarixi məsələlərin həllində Müzəffər Ali Başkomandanımızın, Cənab Prezidentimizin birbaşa qəti siyasi iradə qoyduğu prinsipal mövqe ilə bağlı və onu Cənab Prezidentimizin Azərbaycan Dövlət Televiziyasına verdiyi müsahibədən bu irəli çıxan və xalqımız tərəfindən çox geniş sevinclə qarşılanaraq dəstəklənən fikirlərlə bağlı Aynur xanımın da fikirlərini öyrənəcəyi və eyni zamanda Sabunçu rayonu ilə bağlı, konkret Nardaran qəsəbəsi ilə bağlı Aynur xanımın Nardarandan olan şəhid və qazi ailələrinə ilə bağlı gördüyü işlərdən danışacağıq, bütün bunlarla bağlı. Birinci sualımız Aynur xanım, sizlə danışanda mən sevimli oxucularımıza, yəni bizi dinləyənlərə, baxanlara, abunəçilərimizə onu da bildirmək istəyirəm ki, Aynur xanım, dövlət başçısı, Müzəffər Ali Başkomandanımız, Cənab Prezident İlham Əliyev haqqında, ölkəmizin birinci vitse prezidenti, birinci xanımı, dünyada xeyirxahlığa nümunə olan Mehriban xanım Əliyev barədə və eyni zamanda Azərbaycanda, eləcə də dünyada uğurlu ictimai siyasi, ictimai diplomatiyanın təməlini qoymuş Heydar Əliyev Fondunun birinci vitse prezidenti, Mesenat Xeyriyyəçi Leyla xanım Əliyev barədə və bir sıra Cahan Şumul dövlət adamı, ulu öndərimiz, ümumilli liderimiz, mərhum Heydar Əliyev cənabları barədə və Zərifə xanım Əliyevə, Ayda İmanqaliyevə barədə olan bir sıra siyasi məqalələri artıq Aynur xanımın kitablarında çapdan çıxmaqdadır. Yaxın günlərdə inşallah onu da təqdimatını keçirəcəyik. Və mən Aynur xanım, sizə birinci sualım belədir ki, biz dünən dövlət başçısının Müzəffər Ali Başkomandanımızın Cənab İlham Əliyevin Azərbaycan televiziyasına verdiyi müsahibədə o qədər ətraflı Azərbaycanın bütün o daxilin, xaricin elə gözəl Cənab Prezident incələdi ki və ictimai nəzarətin olması, Şuşa ilə bağlı birbaşa məmurlara öz yerini göstərməsi və bu çox gözəl qarşılanır xalqın arasında. Biz jurnalist baş redaktor olaraq biz xalqın arasında yerləyirik və sizin fikirlərinizi bölüşmək istəyirdik, bilmək istəyirdik. Bilirsiniz, bizim deməli bu il, keçən il 2020-ci ildə prezidentimiz böyük uğura zəfərə imza atdı və satılmış torpaqlarımızı 30 ildən sonra nəhayət ki, cənab prezidentimiz, sərkərdəmiz, ulu öndərimizin yadigarı, cənab prezidentimiz İlham Əliyev 44 gün müddətində geri qaytardı. Görün, 30 illik bir müharibəni 44 gün içində bitirmək, bu bir möcüzədir. Deyəlim ki, bu gözəl bir siyasətin nəticəsidir. Bu, müdrik bir siyasətin nəticəsidir. Və bugün bizim Şuşaya qovuşmağımız, Şuşanın mədəniyyət paytaxtı elan eləməyimiz və hansısa məmurların çıxıb orada bunu edirəm, bunlar yersizdir. Şuşa bütün Azərbaycanındır. Şuşa hansısa məmurun deyil. Şuşanın mədəniyyət olaraqdır. Şuşa bu cıdır, düzü, Xurubanın, Natavanın, o cür muzeyi, ev muzeyi dağlı, Bülbülün, Üzeyir Hacı Bəyovun. Görün, biz Şuşada nə böyük itkilərə məruz qalmışıq. Prezident onları bərpa eləmək istəyir və yenidən xalqına bəxş eləmək istəyir. Və hansısa məmurun çıxıb burada, mən gələm orada onu eləyim, mən gələm burada bunu eləyim, bu əlbəttə ki, düzgün deyil. Prezidentim, mən inanırdım ki, prezident olaraq sərt cavab verəcək. Çünki prezidentimizin qarşısına qoyduğu böyük bir məqsəd var. Bizim prezidentimiz canı ilə, yəni ağlı ilə, böyük təfəkkürlə o cür torpaqlarımızı geri qaytarıb və hansısa bir cibi pullu, lakin korrupsiyonir və məmurlar ona bu təklifləri edirlər. Əlbəttə, bunu elə nə fikirləşirlər, mənə çox maraqlıdır.
Yine aynı hanım bizi üstleyen Müzeffer Ali Başkanı. Bu hansı hünerdi? Müzeffer Ali Başkanlarımız, Cenab-ı Prezidentimiz de onu dedi ki, bunlar ne fikirle bu teklif edildi? Bu hüner harcama mı? Çok maraklı bir mesele var. Arif Hanım Müdür İsteyen, siz o kadar güzel müsaitsiniz ki, sizden danışanda ben bir baş redaktör olarak özümle mesuliyetliyle ve sözleri seçe seçe diyelim. Arif Hanım, şu Azerbaycan'ın incisidir, kaşıdır. Ve şu görün bizim Cenab-ı Prezidentimiz, Müzeffer Ali Başkomandanımız için ne kadar azizdir ki? Onun o şanlı azadlığa boğuşmağına az kalmış demek ki aziz Şuşa, bir sene nefes kadar yaptı. Bu artık bu söz, tarihtir. Ve bugün bu Şuşa'nı medeniyet paytaxtı ilan etmesi ve bugün hansısa Azerbaycan'ın her yerinde bu o haram pullarla, büdcədən uğradıkları pullarla, korrupsiyonerlerin, o memurların orada villaları bu Quba'da, Dəşrəşdə, nə bilim bu Şamaxıda, cənnət, Azərbaycan digər cənnət diyarlarında bəs eləmir. İndi bunlar Şuşada da bunu eləmək istəyir. Amma Cənab Prezident konkret olarak onlara yerin götürür. Və mən burada indi Milli Məclisin deputatı, milletvekili, mən çox böyük hörmətim var, Vahid Əhmədov. Bu cənablarının bir fikrini oxudum axşam. O deyir ki, Cənab Prezidentin artıq konkret adlarla danışması, deməli bu ölkədə nə baş verirsə Cənab Prezident ondan xəbərdar. İctimai nəzarət olunur. Və sizin kimi fəallar, sizin kimi dövlətçi xanımlar da Azərbaycan Qadın Sahibkarı, Azərbaycanda Qadın Sahibkarı İnkişafı Asosiasiyasının üzvü olaraq siz də məsulsunuz ki, belələrini ifşa etməyə. Və bugün dövlət başçısının yanında olmalı xanımlar. Və sizin kimilərin yeridir, təmiz qadrların ki, bugün hər hansısa bir dövlətin işində yardımcı olur. Bugün ağır gündə Prezidentin yanında olub şəhidinə, qazisinə dayaq durmayan məmur işində olmalıdır. Azərbaycanda olmalı. Bəli. Arif Hanım Müdür Səmpi çox maraqlı bir məsələ var. Görün bunların qafalarına bax ki, bu Şuşada o Cənab Prezident demişin, hansı sərhəsatda vaxtdan danışmaq olur? Görün bunlar Azərbaycanı nə görürlər? Bu da sərhəsatda vaxtdan Zəngəzur olmalıdır, Zəngilanla Ermənistanın arasında. Sənin də olmalıdır Xudafər. Sən Şuşada hansı vaxtda vaxtdan? Və yaxud da Azərəftayol. Mənim Azərəftayolun, Azərəftayol regional birlik yaradır. Bu ne demektir? Abi, bu Azərəftayol bir vaxt gündəmə gəldi ki, Mikail Müşfiqin Azərbaycanın dünya miqyaslı şairi, qərb şairi, ruh şairi, lirik şairi, Mikail Müşfiqin büstünü yolun ortasında götürməklə böyük bir ajitaj yapmışlar. Və axı o nə biləcək Molla Pənaqlağızın dərdini, və yaxud da o nə biləcək Axan qızın ətəmanın dərdini, ona görə də Cənab Prezident konkret olaraq yerin göbeği hafta Föhey'nin regional bölgesi. O kardeş gelişine meşgul. Çok gülüştü. Besti de meşgul. Bilir, hamı bilir kimsiniz siz. Ben lazım gelende de hamısının Cenab-ı Prezident. Demek ki bu ölkede artık Cenab-ı Prezident'in ortaya koyduğu qəti irade hamıya öz yerini götürür. Ve bugün sevilir ki bu nəzarət var, hamısına nəzarət olunur. Bu elbette ki bizim için çok sevindirici. Həqiqətən çok sevindirici. Onların işleri, onların əməlləri ortaya çıxır. Görün hünər, Şuşanı nə dərəcədə düzdür bu Şuşada mədəniyyət paytaxtında nəsə bir başqa şey yaratmaq. Bunlar düzdür mü? Hansı yəni ağla sığan bir şeylərdir bunlar? Oranı biznesə çevirmək. Bu doğrudur mu? Bu Arif Hanım, Cənab Prezident Müzəffər Ali Başkomandan onu dedi. Onu dedi. Görün yox indi bunun maraqlıdır ki. Görün bunların iştahına bak. Ha, bunlara bəs eləmir. Onların birinin yazıla biri 27 milyar aparır. Biri buna aparır. Milli Bank, Elman Rüstemov. Regional nəsi yaratmaqdır. Onsa da sənin bankinin orada filialı fəaliyyət verir. Ondan da get bu şəhid qazı ailələrinin kreditlərin problemli kredit. Nardalanda boğulur Hacı Ramizin oğlu kreditdən. Aynı xanımın dəstəyiyle onu biz yaşadırıq bugünə qədər de orada. Gel onu hələ orada Hüseyin Qazi var, Qazi Hüseyin, Hacı İntiqamın oğlu, onun krediti var. Nədir, 3100 manatı siz yerdə ödəmirsiniz. Bunu sildirim. Dinən kimdə deyirsiniz ki, bu ancaq ki şəhid ailəsinə. Sən 4-8 milyard manatı sən bank içirsən. Bunu unutma, o şəhid qazayirlərinin kreditlərini qurur. Nardalanda konkret neçə ailə var ki, kredit, ağır kredit şərtlərlə, Ramiz var, Hüseyinov Ramiz. Nardalan icra kənd sovetində var olan Fatma xanım Məmmədovada müavində Türkiyədir ki, boğulurlar onları bir neçə dəfə biz də qaldırıq o məsələni onlar. Sizin dəstəyinizdən biz onlara sovqatlarımızı çatdırırız. Bunları eləsinlər də. Bəli, düz.
Yoksa Şuşa'da sen niye gittin ki? Şuşa'da senin orta balaca bir filialın faaliyet gösteriyor. Şuşa'da canından geçen gazilere nasıl eriyipler mi? Şuşa'da nasıl biznes yaradılar? Şehir ailesine uşağına tokunuplar mı? Yardım edipler mi? Şuşa'da nasıl eriyipler? Ben Aynur Hanım yine diyelimse burada bir maraklı bir şey var. Azerbaycan'ın çapı Talyanlar olur. Ben... Konkret çapı. Bunların hiçbiri bir şehitlerde ailesi. Siz o şi hizmeti büccanı değil. Ben sizin bilirim de büccanı değil. Sizden bir neçe vakti temas değil. Siz elinize düşeni soğukata çevirirsiniz ki bizdeki aparım bunu benim için planlı lazım diyor, çatırım. Bu bari Nardaran İcra Hükümeti'nde de, Nardaran Kasaba Sovyeti'nde de, aynı zamanda cemaat arasında da büyük malumatlar var. Ve buna göre de bunların danışmaya hakkı yok diye. Bizde Karabağ'da bir söz böyle, danışmaya dilleri yoktu. Hani iş görmüşsünüz, gördüğünüz gibi Cenab-ı Prezident'e mani olmuyor. Onsuz da mani olabilmeyesiniz. Yok, yok, o mümkün değil. Çünkü halk prezidentin sevir. Ben sevim. Halk prezidentinin de kararı başlamadan yanında. Bizim Mehriban Hanım'ımızdı. Her şey ben Twitter sayfamda Mehriban Hanım diyorum. Güzel mevlumatlar paylaşır. O Füzuli'de, Şuşa'da, o cür, ne bileyim, oranın o cür gezintisi, o hayat yoldaşının arkasında bir məğrur, qəhrəman qadın kimi onun çiğinlərində durması, mən həmişə o yazır axırda ki, sizin Mehriban xanım məlumatları verəndən sonra, mən doğrudan da həmişə fəxirlə deyərdim sizə ki, Mehriban xanım biz qadınların öndər xanımdır, bizim üçün öndər xanımdır, ideal xanımdır. Biz ona baxıb bu işləri görmək iqtidarına gəldik. Aynur Hanım, yenə deyirəm mən sizə, bunu nəyə görəcəm? Sizin sözünüzdən söz çıxır, çox maraqlı bir xanımdır. Mehriban xanım tək Azərbaycan üçün yox, dünyada xeyirxalqın nümunəsi, timsalıdır. Mən belə götürürəm. Leyla xanım da onun kimi. Biz fəxr edirik ki, bizim Müzəffər Ali Başkanlarımızın, bizim dünya miqyaslı liderimiz var, cənab prezidentimiz var, bizim dünya miqyaslı birinci vitse-prezidentimiz var, Mehriban xanımımız var. Və bütün bu sizin üçün örnək olduğunu biləm, yaxın günlərdə kitabınızı dəkəldi mi deyici, Allah qoysa. Və mən konkret olaraq sizin üçün əziz olan Sabunçu rayonunda, yaşadığınız rayonda, sadəcə Sabunçu'da, məkanda, sizin keçən dəfədə biz icra hakimiyyəti başçıları üçün nümunə adamı. Çox məsuliyyətlidir. Siz Sabunçu rayonunda görülən işlərdən razısınız mı? Bugünə qədər bəli, görülən işlərdən çox razıyam. Adil müəllim bu müharibə dövründə, yəni bu əvvəldən də Adil müəllim Bakının birisində Sabunçunun kəndləri çoxdur. Xırda-xırda böyük kəndlər, yəni xırda-xırda kəndləri var ki, orada çox əhali yaşayır və deyərdim ki, ailə bilə görüş keçirir. Bələdiyyələrlə görüş keçirir. Və tez-tez iclaslar keçir bu cəmaatın şikayətlərindən, yəni cəmaatın xahişlərindən yerinə yetirirlər. Mən dəfələrlə insanlarla, yəni Nardaran cəmaati ilə, Şüvəlan cəmaati ilə, Pirşağa cəmaati, yəni bu Zabrat cəmaati ilə, yəni onlara söhbət zamanında mən görürəm ki, həqiqətən də Adil müəllim cəmaat Adil müəllimə çox razıdır və qayğısından razıdır. Və mən bu 44 günün müharibə ərzində Nardaran kəndində olan qazilərlə, yəni qazilərlə hər zaman əlaqə saxlayıram və onlara bacardığım qədər. Yəni bacardığım qədər çalışıram. Bizim vasitəmizlə ilgili. Bəli, bəli, bacardığım qədər. Reklamı sevmədən, bildim mədən. Bəli, bəli, bəli. Bacardığım qədər çalışıram ki, onlara dəstək olam, onlara dayaq olam, hansısa bir işlərində və onlar artıq mənimə necə razı. Onlar artıq mənimə necə razı. Bizə deyilir. Bəli, bəli. Mən dəfələrlə telefonla əlaqə zamanında onlar artıq mənimə çox razılıq edirlər. Onların onun cəmaata olan münasibəti, onun cəmaata olan rəğbəti, cəmaata olan sevgisi, o məmurla əhali arasında olan sevgi bax orada özünü göstərir. Aynur xanım, siz Hacı xanımsınız, ibadətli xanımsınız. Hacı Kamil'in ocağının yetinməsi, sizin rəhmətli kənnət məkən atanınızı bütün Azərbaycan tanıdır. İmanlı, dinli bir kişi kimi vətəni sevən, ulu öndərimizin daxili və uğurlu, daxili və xarici siyasətinə olan layiqli varisi Cənab Prezidentimizə, Müzəffər Ali Başkanımızın, İlham Əliyev və sədaqətin bütün Azərbaycan bilir. Konkret olaraq, sizin kimi mən bilirəm ki, vətənin xalqını sevən tanınmış iqtisadlı, savadlı kadr, gənc kənarda qalmayacaq. Konkret olaraq sizə Nardaran rayonunda, Nardaran ödürsən, Sabunçu rayonunda, Sabunçu rayonunda hər hansısa bir vəzifə, dövlət vəzifəsi təklif olunsa, mən bilirəm siz onu uğurla yerinə yetirəcəksiniz. Siz Nardaran cəmatı, sizin üçün həmişə doğru olaraq qalacaq mı? Bəli, əlbəttə. Nəyidir Nardaran cəmatı? Mən harada oluram olum, Azərbaycan xalqı mənim üçün əzizdir. Mən Azərbaycan xalqına borçluyum. Azərbaycan xalqının bütün vətəndaşları mənim üçün həmişə, artıq mənim 42 yaşım var və mən gözümü açdığım gün mən elə bir evdə böyümüşəm ki, o evdə həmişə insanlara hörmət olubdur. O evdə həmişə insanlara yardım olubdur. O evin sürəti həmişə insanlara açıq olubdur. Mən bunu atamdan görmüşəm və mən bu yolla gedirəm.
fərq eləmir. Nardalan cəmatına mən həmişə yanındayam. Nardalan cəmatına, yəni orada olduq, olmadım, həmişə onlara xidmətə hazır. Bu prezidentin bizə qoyduğu yoldur. Biz bu yolla getməliyik. Əgər biz Azərbaycanımızı, xalqımızı, vətənimizi seviriksə, onun yanında olub o xalqa, o vətənə dəstək olmalıyıq, hörmət etməliyik. Ali xanım, sizin iş peşə fəaliyyətinizi mənə çox yaxın olduğundan, bir baş redaktor olaraq təqib etdiyimdən, mən sizin iş həyatınızda bu iş həyatın korrupsiyayla büdcədən pul çırpışdıranlarla tam fərqli olaraq siz halal qazancınızdır, halal qazancınızdır. O şəhid və qazı ailələrindən böldük bu 44 gün müharibəsində. Və mən inanıram ki, cənab prezidentimizin gəncləşən və təmiz əli, təmiz ələ, vicdana malik qadrlara önəm verməsində mən inanıram ki, siz hər hansı bir dövlət rəhbərindən, indi siz təvazökarsınız, çox təvazökarsınız, siz iş həyatının əslində çox sizdir. Amma mən bilirəm ki, siz dövlət qulluqçusu olaraq da və vətənində, xalqında çox böyük köməklər, uğurlar verə bilərsiniz. Və sizə yenə deyirəm, mən çünki bir çox məmurlarla mən təmasda olmuşam, bu məmurlar əvvəl məmur olmamışdan qabaq, mələk olurlar. Elə ki, məmur qiyafətə girdilər, heç elə bir dünənki adamdır. Amma mən Hacı Kamilin qızının dəyişməyəcəyinə əmrəm. Yəni, hər hansı. Belə də olabilir. Bilirsiniz, o məmur, mən dövlət məmuru deyil. Bəli. Mən adi sahibkarım. Vətənini sevən xanım, dövlət başqasına və sahibkarım. Mənə heç kim rüşvət verilmir, mənim iş verə bilişdik, elə bir sahibkarım, mən qazanmalıyım. Yəni, özüm əziyyət çəkib, şuurumla əziyyət çəkib, bir əli gedib qazanmalıyım. Nəyi səhv edəməliyəm? Mən dövlət işində deyiləm ki, kimsə gətirib mənə rüşvət verəm və mən o rüşvətin bir hissəsini verəm, hansısa bir yardım edəm. Heç inansı rüşvət alınan yardım edəmir. Amma mən halal qazancımdan insanlara dəstək olam. Mənə heç kim buna məcbur deyilmiş. Bu mənim ürəyimdən gələn bir şeydir. Yox, mən üzr istəyirəm ki, mən sizi birbaşa fakt qarşısından qoyacaq, bir baş redaktor olaraq qələminə düz yazmağa xoşlayan həqiqətlərə xidmət edən bir baş redaktor olaraq. Bax, siz sabah, mürtü gün, 10 gün, 15 gün, yenə deyirəm sizə, mən inanıram ki, sizin kimi kadr kənarda qalmayacaq. Niyə qalmayacaq? Çünki mən sizinlə təmasda və cənab prezidentlə kadr siyasətini görürəm, mən izləyirəm və mən inanıram ki, siz tezliyinlə öz yerində dövlət vəzifətlə tutarsınız. Sizin üçün bu dediklərimiz, prioritet olaraq qalacaq mı, vətəndaş məmunu və bir də həssas təbəqəni birinci görmək. Mən buna həmişə söz vermişəm, mən bunu sona qədər yerinə getirəcəm. İstəyərdim ki, həlbəttə siz dedikləriniz hamısı olsun, mən hansısa bir kürsüdə oturub xalqıma çox böyük xidmətlər göstərim. Bu mənim arzumdur. Amma olsa da, olmasa da mən bunu həmişə eləməyə hazırım. Bu konkret. Mən atam ömrünün son gününə qədər ulu öndərimizin siyasətini dəstəklədi. Heç bir vəzifə gülmədən. Heç bir vəzifə gülmədən dəstəklədi. Və bizə də vəsiyyəti belə olur ki, insanlara əl tutursunuz. Yəni, bir əl qazanırsa, bir əl onu verməlidir. Və ömrünün sonuna qədər də bizə bu ulu öndərin qoyduğu siyasəti sevdirdi, dəstəkləməyimizi bizə vəsiyyət qoyur. Biz bildik də heyl olacaq. Və mən sizin atanızı yaxşı və yaxından tanıdığıma görə, ona dəfələrlə yüksək dövlət məqamları təklif olunsa da, onun heç birinə getmədi. Heç vaxt. Allah ona qəndən rəhmət eləsin, məkanı cənnət torpağı yumuşaq olsun. Və mən inanıram ki, Aynur xanım, və deməli, əgər Sabunçu rayonu ərazisində, biz yenə deyirəmsə, Sabunçu, mən bilirəm ki, sizin kimi qadr onsuz da kənarda qalmayacaq. Çünki dövlət başçısının qadr siyasəti, bu artıq, bu iti dişdi, tabaq dişdi, bu qurtlar artıq təmizdən ölkədir. Və sizin kimi gənc qadrlar irəli çəkiləndə, özə mən arz edirəm, bu mənim özüm də şəxs arzumdur ki, çünki sizin sabunça bağlılığını da bilirəm və Nəzərən cəmatında. Mən ilə arz edirəm və inanıram da ki, ilə bu sabunçu rayonlarında başlayacaq və siz ilə tüm fəaliyyətimizdən bizim icra başçılarının nümunə çəkdiyimiz, onsuz da bütün iş fəaliyyətimizdən də Adil Vəliyevi dəstəkləyirsiniz və onun həmişə də yanında olacaqdır. Mən Adil müəllimi də, hörmətli Adil müəllimi də, yaxın günlər onunla da bizim bir müsahibəmdə olacaq və mən onu Azərbaycandakı icra başçılarından nümunə olaraq göstərim. Özə heç bir təmanla güdmədən və heç bir şey, çünki mən cəmaat arasında olan bütün əlaqələrimlə görmüşəm ki, Adil mənim onların yanındadır.
Və mən bir də bunu sizə uğurlar arzulayıram. Çox sağ olun, minnətdarım. İnşallah mən bilirəm ki, siz harda olmanızdan sormayaraq, Azərbaycanımızın birinci fikirləşdiyiniz bu vətən, bu torpaq. Çünki sizin qanınız, sizin ürəyiniz, sizin halal süt, əmdiyiniz süt olur. Əsr vətəndaşlıq əhli düşünməlidir. Sonra mən yenə cənab prezidentin axşam çıxışına qayıtmaq istəyirəm, Azərbaycan televiziyasına. Mən o məmurlara da, o Şuşada İqamətgə açmaq istəyən, sərhət saxlamaq istəyən, Azərafda yolu açmaq istəyən olaraq demək istəyən. Ay Azərbaycanın çapitalyanları. Nardaran, konkret Nardaran qəsəbəsində hazırda Hüseyin Hacı İntiqamın oğlu Hüseyin Qazi, Qazi Hüseyinin siqaret almaq pul yoxdur. Biz Aynur xanımın dəstəyi ilə onu eləyirik və icra hakimiyyəti başçısı Adil müəllim onlara dəfələrlə eləyir. Amma bütün bunlar o yaraları sağaltmır. Dövlətin hamısı hər şeyi dövlətə yükləmək olmaz. Haradasınız siz, neyin əmisiniz? Afrika'yla bir dünyanın çapını taladınız, kimə neyinirsiniz? Veyahut da buyurun, konkret ünvanı göstərdim sizə. Hacı Ramizin oğludur, krediti var. Elman Rüstemov, Milli Bank'ta 3100 bana krediti var. Hellenin, Yellow Bank'ta ne de, hamısı Milli Bank'tan töremel banklardır. Buyurun Hellenin, ne büyük şeydir 3100 bana. Bunun hamısını Cenab-ı Prezidenti Zeferi Ali Başkan'a nasıl edeyim elini? Evet. Görürsün, torpağın eter göz dikirsiniz. Eləyim bunları. Torpağı da oğul alıb. Bəli, o torpağı da oğul alıb bizə verir. Azərbaycanın əzilmiş milli mənaviyyətin o oğul, İlham Əliyev, Zəfər Ali Başkanından Cənab Prezident bərqərar eləyir. Və Azərbaycan ərazi bütövlüyün Azərbaycan tarixində 3 sərkərdə hökmüdar. Şah İsmail Xətai, Nadir Şahal, Afşar, İlham Heydaroğlu, Əliyev bərq edir. Biz ondan fəxri edirik, Mehriban xanımızdan fəxri edirik, Leyla xanımızdan fəxri edirik. Mən sizə uğurlar arzulayıram. Sizin sözünüz başqa nə isə var? Xalqıma sülh arzulayıram bundan sonra. Xalqıma əmanlıq arzulayıram. Covid-19 pandemiyasının tezliklə biləcəyinə inanıram. Hər şeyin yenidən öz qaydasına düşəcəyinə inanıram. Və mən prezidentin ətrafında sıx birləşməyə çağırıram millətimi. Çox sağ olun. Biz sizə minnətdarıq. Bu xoş ürəkdən gələn sözlərə görə inanırıq ki, biz sizi tezliklə gözəl bir, layiqli bir görəvdə görəcəyik və sizin o sahibkarlıq işinizə qarışmayan, yəni və həmişə də xalqımızın yanında olaraq vətəndaş məmurluğunun təmin edilməsində dövlət strukturlarına yardımcı olacaqsınız. Sevimli Son Xəbər TV abunəçiləri Bakı şəhərindən, Sabunçu rayonundan biz bugün ayın 2 fevralda bu yayımımızı hazırladıq, xüsusi reportajımızı yayımlayırıq. İdeya müəllifi mən Teylor Fətişoğlu, web reportyor Riyad Nəsimoğlu, çəkilişə məsul Ayxan İbrahimli, sürücü operator İşxəli Nardaranski, İşxəli İmranov.